böyük Turan şairi Xəlil Rza Ulutürk'ün bir dörtlüyünlə başlamaq istəyirəm. Nə böhtan qalacaq, nə şər qalacaq, əsil adamlardan əsər qalacaq, çör çöpü sahilə atacaq dəniz, dənizin dibində gövhər qalacaq, gövhər qalacaq, gövhər olan ürəklərinizlə, arzularınızlə, murazlarınızlə, niyyətlərinizlə qəzanız mübarək olsun, əfəndilər. Bugün bizim biz olduğumuzu təsdiq eləyən qeyrətimizi gördük. Haqqımızı istəmək qürurunu duyduq. Daddıq o tamın şirinliyini daddıq. Yəni boyun əyməməyin şirinliyini daddıq. Kendi kendine Allah'ın yarattığı hiçbir insana başkasına baş eğmemeyi öğrenmeyi bir gün özümüzden öğrendik. Böyle bir söz de var der. Merkezi haki atsalar da bizi küre-i erzi partlanıp çıkarız. Biz o Türkleriz. Tarihe şan olan Türkleriz. Bugün güzel bir günde Borçalı dünyasının ilk köylerinden biri olan Adam Ata döneminden sonra ilk Türk qəflə qatırının yığışıb gəldiyi bir məkandayıq bugün. İlk dəfə ana xatır sözünün yarandığı yerdəyik. İlk dəfə babakar sözünün, ilk dəfə yağlıca sözünün, ilk dəfə yanıq sözünün yarandığı yerdəyik. Türkün ana dilinin ilk sözlərinin yarandığı bax burasıdır. Adam atadan sonra yaranan yerdik. Bu günə burada yığışmanız mübarək olsun. Və himindən başlamış hər şey. Himindən başlamış, biraz uzunçuluq olmasın. Niyə məhz ana xatır? Biri xıram deyir, biri ehram deyir. İlk öncə buraya gələn bir qəflənin, bir karvanın, buraya düşərgə salan karvanın adamları, kişilər, Erkəklər deyirlər, ov ovlamağa, quş quşlamağa gedər, qarılar daşı daşa çəxərək alov yaradar və burada yüət deyirik biz, paltar yüəllərmiş. Yağmur gələr, sel aparar bunun bir cocuğunu və cocuğu almaq selin əlindən, suyun əlindən almaq gücündə olmayan bu qadın Allaha yalvarar. Tanrım, onu bana bağışla. Və deyərlər ki, göylərdən bir səs gələr, ana, sənin hatırına bu cocuğu sana bağışladım. Sular çəkilər və cocuq qalar burada, bir türk cocuğu qalar burada. Sonra ov ovlamaqdan, quş quşlamaqdan gələn yaşlı nəslin qarşısına çıxar bu ana. Deyər ki, başıma bir belə iş gəldi və o qoca karvanın dədəsi deyər ki, o ki, Ana hatırına bu cocuğu Allah bizə bağışladı. Mən buranı vətən seçirəm, yurt seçirəm. Bu sel aparan yerin adını ana hatır qoyuram. Dədə demiş, babakar dədə demiş bu sözü. Babakar adında indi babakar dağları var burada. Bu cocuğun Allah bizə burada vermiş. Ona görə ana hatır qoyuram bu nehrin adını. Bu dedeme oxşayan dağların ismini babakar koyuram. Malımızın koyunumuzun ot düyüb, ete yağa geldiği yerin adını yağlıca koyuram. Ve dağlarımızın adını ağlağan koyuram, göydağ koyuram, armutlu koyuram vesaire ve ilahir. Ve burada yaşamaya başlayıram. İndi biz min iller, neçe min iller öncesi dedelerimizin yurt saldığı bu yurtduyuk. Bu yurdumuz ebedidir. Dünyanın sonuna kadar bu yurt bizimdir. Bu Borçalılıq, bu Borçalı, bu yurt, bu məkan, bu el, bu oba bizimdir. Amma Allahın bizə verdiyi bir qeyrət də var. Əgər o qeyrət bizimlə olacaqsa da, o şərəf bizimlə olacaqsa da, bu yurt bizim olacaq. Qorxaq olacaq, yaltaq olacaq, yalakalıq yapacaq, yad bayrağına baş əyəcək, öz bayrağımızın qədrini bilməyəcəksə də, biz insan deyilik, biləcəksə də,
Bayrağımız uca olsun. O bayrağın altında biz əbədiyyətə qədər yaşayacağıq. Bayrağımıza eşq olsun. Və bugün bizimlə qəlbi də, ruhu da, mənəviyyatı da bizimlə olan, bu torpaqdan dünyanın hər yerinə gedib dolaşan, ad alan, nam salan, başda Məhərrəm Yıldız olmaq şərti ilə bu torpağın ər kişilərinə, nər kişilərinə, qeyrət devlətlərinin hamısına mən baş əyirəm. Hamısına eşq olsun. Və burada sazımız çalınıb. Burada düyünümüz tutulub. Burada evlatlarımız dünyaya gəlib. Burada bizim varlığımızı dünya tanıyıb. Və biz buradan dünyaya boy göstərmişik. Əsgərlərimiz bugün dünyanın hər yerində var. Bu Borçalının evlatları dünyanın hər yerində var və türklüyünü yaşadırlar. Türk bayrağını başları üzərində göylərə qaldırırlar. Dinlə məni qoca dünya. Mən sənin öz lələn türkəm, alçaqları, namərdləri bölüm-bölüm bölən türkəm. Hara getsəm yurd olmuşam, düşmənimə dərd olmuşam, gah dönüb boz qurd olmuşam, yad bağrını dələn türkəm və s. Biz bugün burada türklüyümüzü, şərəfini qoruyan insanların iştirakı ilə burada duz çörək kəsirik və bugünkü uğurumuzu, bugünkü qələbəmizi qutluyuruq və yeni bir şərəfli ad alan, nam salan insanlarımızla həm görüşürük, həm onların layiq olanlarına dəyər veririk, dəyərləndiririk. Bu gözəl gündə, bu gözəl nehirdə, bu gözəl odada, bu oduyu bizə bəxş eləyən çox yaşlı da olsa, cavan da olsa, burada işləyən qardaşlarımız var. Onların hamısına mən təşəkkür edirəm ki, insanların qorxaq bir günündə, qasa-qas məqamında çoxları üzünü ora tutdu, bura tutdu. Amma buranın sahibləri gəldilər, buraya sahib çıxdılar, deməli, bizə sahib çıxdılar. Bura bizimdir, biz də buranı qıyıq. Bugün buradayıq, gözəl bir gün sazla, sözlə, bizlə olacaq bu tədbir Allaha çatacaq və sözü Rüfət bəyə verirəm. Bugün Azərbaycan adına, Türkiyə adına, Türk dünyası adına, belə Gürcüstan adına da böyük bir zəfərə imza attıq. Bugün biz orada iştirak etsəydik, bəlkə də tarix bizi bağışlamazdı. Məncə, bizim bayrağımızın, al bayrağımızın, üsrəyli bayrağımızın salındığı yerdə bizim başqa tavrımız olmazdı, bizim başqa davranışımız olmazdı. Bunu bizdən üstündə yaşadığımız torpaq tələb eləyir, qanımızda, damarımızda axan qan tələb eləyir, analarımızın südü tələb eləyir və mənə elə gəlir ki, bugün sizli, bizli və orada Borçalıdan olan, Azərbaycandan olan, Türkiyədən, Anadolu'dan olan qardaş və bacılarımızla birlikdə böyük bir tarix səhifəsi açıldı və sabah Borçalının tarixi yazılarsa, Türk dünyasının tarixi yazılarsa, mənə elə gəlir ki, burada oturanların hər biri həmin tarixin canlı iştirakçıları oldu. Ona görə hər birinizi təbrik edirik. Bayaq Borçalı İctimai Cəmiyyətinin sədri Hörmətli Zəlimxan bəylə telefon əlaqəsində hər bir burada hər iştirak eləyən hər kəsə öz səmimi salamlarını çatdırdı. Bir daha qəzanız mübarək olsun dedi və elə onun mesajları bugün orada səsləndi və düşünürəm ki, kifayət qədər sözlər deyildi, bəyanatlar verildi və biz bir daha Borçalı Cəmiyyəti olaraq, bir daha Azərbaycan olaraq, bir daha Türkiyə olaraq biz dəyərlərimizə, milli dəyərlərimizə sahib çıxmağı başqalarına da öyrətdik və bir daha bu mesajı verdik ki, biz dəyərlərimizdən taviz verməyiz. Biz dəyərlərimizdən vaz keçmərik, çünki dəyərlər bizim üçün müqəddəsdir. Həmin dəyərləri daşıyan insanlardan burada da əyləşiblər. Borçalı İctimai Cəmiyyəti bu ilin el adamı nominasiyalarına 10 nəfəri layiq görmüşdü və həmin 10 nəfər bu günləri bizim el adamı mükafatı Elad bayramımızda onlara hər il olduğu kimi artıq 8-ci dəfədə təqdim olunmalı idi.
Təəssüflər olsun ki, bugünkü olaylardan sonra bizim buna imkanımız olmadı. Amma hal-hazırda həmin mükafatların sahibləri buradadır. Eyni zamanda başqa mükafatlarımız adamı, nominasiyaların burada 3 mükafatçısı var, hal-hazırda gəliblər. Onları təqdim edəcəyik sizlərin iştirakınızla və zəfərimiz var bugünkü iştirakla bağlı. Onları sizə təqdim edib və mənə elə gəlir ki, bugünkü zəfərimizin sonluğu olaraq bu müqəddəs yerdə hörmətli Osman bəy dediyi kimi bugünkü elatın da son akordlarını vuracağıq. Təbii ki, sabah bizim Qaraçöpdə vaxtilə Borçalı İctimai Cəmiyyətinin əsasını qoyan insanlardan biri, böyük sənətçi, rəssam Zahid Hüseynovun məzarını ziyarət edəcəyik. Çünki bu bir ənənədir, dəyərlərimizə sahib çıxmalıyıq. Bugün biz Elat şəhidini ziyarətlə biz getdik Mikayıl Orucovun məzarını. Sabah da Elatın sonu olaraq Qaraçöpə gedəcəyik. Qaraçöp məhalında hər il ziyarət olunur. Sabah da gedib ziyarət edəcəyik ki, ənənəmiz pozulmasın və inşallah 8-ci Elatda daha yüksək səviyyədə bugünkü Türk adına, Borçalı adına xoflananlara, Borçalı adına kən baxanlara layiqli cavabımızı, 8-ci elatımızı keçirməklə cavab verəcəyik. Ona görə sizlərin iştirakınızla el adamı mükafatlarının təqdimatına başlayırıq. İnşallah əziz musiqistlərimizə də təşəkkür edirik. Bu ilki el adamı mükafatları əksəriyyəti bizim çox hörmətli aşıq sənətinin nümayəndələrinə təqdim olundu. Hal-hazırda həmin 3 aşıq bizim məclisimizdə iştirak eləyir və ilk öncə həm şəxsiyyətinə, həm sənətinə böyük sayğı duyduğum Nargilə xanımı dəvət eləmək istəyirəm bura. Osman bəy, gəl özünü təqdim et. Və Osman bəydən xahiş edirəm ki, Nargilə xanımın mükafatını təqdim etsin və əziz dostlarımız da əgər musiqi sədaları ilə müşahidə etsələr, çox gözəl olardı. Alqışlar Nargilə xanım el adamı mükafatına layiq görülüb. Təbrik edirik. Nargilə qızım, sən uğurun sazla başlayıb, sözlə başlayıb, uğurun yurtla başlayıb, uğurun milliliyini dərk eləməklə başlayıb. Bu yolda sənə başarılar. Sən bir köy qızı, kənd qızı olaraq uzqar bir yerdə doğuldun. Heç ana dilini 12 yaşa qədər bilmədin. Gürcüdə təhsil aldın, yad dilində təhsil aldın. Amma bugün səni Londra alqışlayır. Bugün səni İstanbul görür və Türk dünyası görür. Sən Borçalıdan uğurlanırsan və bu uğuru sənə dədə ruhun, baba ruhun və yurt ruhun veribdir. Yurdun və uğurun mübarək olsun. Öpürəm səni, təbrik edirəm. Mən də qurur duyuram bir Türk övladı olduğum üçün, bir Borçalı övladı olduğum üçün, Borçalı balası olduğum üçün. Bugünkü bayramımız mübarək, bugünkü qəzamız mübarək. Hər birimizi təbrik edirəm və mükafata görə çox sağ olun. İlin El Adamı mükafatının qaliblərindən biri də Borçalı İctimai Cəmiyyət tərəfindən təsis olunan El Adamı mükafatının qaliblərindən biri də Aşıq Şahbazdır. Şahbazı dəvət edirik bura. Aşıq Şahbaz, buyur. Elbəy Cəlaloğlundan xahiş edirik, təqdimatı həyata keçirsin. Alqışlayaq. Aşıq Əfqan Şamilov ayağının tozu ilə gəlib, toydan gəlib, xeyir işdən gəlib, onu dəvət edirik səhniyə. Əfqan, Aşıq Əfqan da Borçalı İctimai Cəmiyyəti tərəfindən bu mükafata layiq görülüb. Bu mükafatı mən bütün Anadolu'dan gələn dostlarımız adından təqdim etmək istəyirəm. Yəni orada bütün dostlarımız var, çünki mükafatımız birdir, çünki sizlərin də mükafatınız var. Ona görə sizlərin tərəfindən
Əfqan Şamilova bu mükafatı təqdim edirik. Əfqan Şamilov el adamı, Borçalı İctimai Cəmiyyət tərəfindən təsis olunan el adamı mükafatının növbəti qalibidir. Təbrik edirik onu. Sağ olun, təbrik edirik. Bu ilki Elat bayramında çox dəyərli qonaqlarımız var Türkiyədən. Mən Necati bəyi bura dəvət eləmək istəyirəm. Borçalı İctimai Cəmiyyəti adından onun gəlişi ilə bağlı təşəkkürnamə təsis olunub. Necati bəy, təbrik edirik, ürək sözlərinizi deyə bilər. İlk öncə təşəkkür ediyorum. Muhtərəm hanımefəndilər, bəyəfəndilər. Hepinizə iyi axşamlar diliyorum. Gönül istərdi ki, bugünkü bayramımız şadlıq içində olsaydı. Amma şunu unutmayın, biz bu bayramdan yine de zafer olarak çıktık. Çünkü gerek Gürcistan hükümeti, gerekse içimizde olan şer odakları hep bizim arkamızdan konuşmuşlardır. Unutmayın, eğer birileri bizim arkamızdan konuşuyorsa biz bir adım öndeyiz. Onun için mutluyuz. Bu ödül de benim için çok kıymetli bir ödüldü. Hepinize iyi akşamlar diliyorum. Bayramınız kutlu olsun. Sağ olun. Teşekkürler. Sağ olun. Anadolu'dan gelen Elat kervanında olan dostlarımızdan Hakan Kılıcı bura davet edildi. Hakan Bey buyurun. Borçalı İctimai Cemiyet'in fəallarından Gülham Ayl Hanım təqdim edilecek bu mükafat. Çok teşekkür ederim. Hoş geldiniz. Sağ olun. Sağ olun. Teşekkür ediyorum. Sözüm varsa buyurun. Bütün qonaqları salamlayıram. Elat bayramımız mübarək olsun. Azərbaycan, Türkiyə, Gürcistan elinə bütün salam olsun. Turan illərinə salam olsun. Elat bayramımız bir daha mübarək olsun. Sizlər xoş gəlmişsiniz. Xoş gününüz olsun. Uğurla gəlin, uğurla gedin. Çox sağ olun, təşəkkür edirəm. Buradan bizim Elat bayramının ilk qurucusu olan Zəlimxan Məmmətliyi də salamlayıram. Ona da uzun ömür diləyirəm. Allah onu bizi həmişə daimi var eləsin deyirəm. Sağ olun. Sağ olun. Efendim, öncelikle ben bu ödülü beni Borçalı'yla ilk tanıştıran, Borçalı'ya getiren Muharrem Yıldız adına kabul ediyorum. Lütfen alkışlar ona gitsin. Çünkü gerçekten çok heyecanlandım. Teşekkür ediyorum. Beklemediğim bir şeydi. Çok sağ olun. İyi akşamlar diliyorum. Sağ ol canım. Atilla Bayramoğlu'na davet edirik. Gerçekten Borçalı adına, gerçekten Qarabağ Türkleri adına ve ümumilikte Türklüğü adına Atilla Bey'in, Hakan Bey'in, Muharrem Bey'in başlığıyla çalışmaları gurur vericidir. İzleyirik. Atilla Bey'i tebrik etmek için Amine Hanım davet edelim. Bugünkü baxmayaraq ki, bu günlərim biraz qanqaraçılıq oldu, amma bu bizim zəfər bayramımız idi, sizin zəfər bayramınızı, sizin əziyyətinizi qeymətləndiririk. Sağ olun, Zəlimxan müəllimi bir də təbrik edirik, onun zəhməti sayəsində bu günlərə gəlib çıxıb Elat, 8-ci Elat bayramınızı bir də təbrik edirəm, siz də xoş gəlmişsiniz. Zəfərləriniz bol olsun, Rüfət bəy. Burada necə deyim, geri çəkilmək olmadı. Bu bizim zəfərimiz idi. Zəfər bayramımız mübarək olsun. Amin. Atilla bəy, buyurun. Ben de Hakan gibi hakikaten Muharrem Yıldız başkanımıza çok teşekkür ediyorum. Ben Qarabağ Türklerini tarih kitaplarından okuyorduk. Orada ne kadar öğrendikse onu öğrendik. Fakat Muharrem Yıldız başkanımızın sayesinde ata yurdumuzu, öz yurttaşlarımızı, Türklerin ata yurdunu görmeye vesile oldu. Çok teşekkür ediyorum. Bugünkü durumda da şunu da gördük. Türkiye'de de bunu gördük. Bir darbe girişimi oldu Türkiye'de. Orada tüm halk vatanı için herkes hangi görüş olursa olsun sokağa çıktı ve vatana sahip oldu. Burada ben bugün o ruhu sizlerde gördüm. Hakikaten var olasınız. Şen olasınız. Çok güzel bir duruştu. Teşekkür ediyorum. Zəlimxan Bey'e teşekkür ediyorum. Tüm dostlara, Osman Derviş Bey'e teşekkür ediyorum.
Hər birinizə təşəkkür edirəm. Səyqlarımla. Azərbaycan davasında, Türklük davasında yorulmaq bilməyən və mənim abi hər zaman xitab etdiyim Hikmət Elfi dəvət edirik bura. Zəlimxan bəyin də Hikmət bəyə xüsusi hədiyəsi var və Hikmət bəyin də mənim də hörmətli dostumuz Radə xanım dəvət edir. Axşamınız xeyir olsun. Mən hər kəsi salamlayıram. Bugünkü bir anlaşılmazlıq deyildi. Demək ki, borçalı cəmiyyəti qarşısında qoyduğu hədəfin tam üstünə gedir. Və hədəfin tam üstünə getdiyini görənlər artıq təşvişdədirlər. Bunların yolunu kəsmək istədilər. Yəqin ki, inşallah bu özü də borçalı cəmiyyəti üçün daha bir uğur, daha bir böyük pilləni, 5 pilləni bir addıma keçmək imkanı verəcək. Uğurlarımız bol olsun. Türkiyədə və Azərbaycanda yaşayan bütün borçalıları burdan salamlayıram və diqqətiniz, bax, bu borçalı da olsun, dünyanın ən gözəl məkanıdır. Dağlara baxdıqca bugün ürəyim parça-parça oldu. Şuşanı gördüm, Kəlbəcəri gördüm, Laçını gördüm. İnşallah, inşallah bir gün belə bayramlardan ta Gorusda keçirək. Hamımız Gorusa yığılaq və orada elat günləri keçirək. Uğurlarımız bol olsun. Təşəkkür eləyirəm hər şeyə görə. Zəlimxan bəyə çox sağ olun deyirəm. Bax, bu düşüncələr üçün. Sağ olun. Öncəliklə, ben buradaki insanlarımız için bir şey söylemek istiyorum. Adamlar vardır. Dava adamları. Adamlar vardır. Zamane adamları. Her dövrün adamları olur. Ama buradaki herkesin dava adamı olarak burada olduğunu hissediyorum. Ve bunlarla birlikte olmaktan gurur duyuyorum. Mutluyum. Gazanız mübarek olsun. Galebeniz daha ucalarda, daha yüksek seviyelerde olsun diyelim. Çok teşekkür ederim. Sağ olun. Artık uzun illerdi ki borçalı ictimai cemiyeti ile çiğin Türklük davasına öz töhfəsini veren ve bir an öz milli değerlerinden taviz vermeyen aziz kardeşim Məhrəm Yıldız buradadır. Borçalı ictimai cemiyetinin Türkiye temsilcisidir ve bu görevi şerefle taşıyır. Dayanmadan taşıyır, durmadan, yıkılmadan taşıyır ve her birimizi gururlandıracak seviyede taşıyır. Ben Məhrəm Yıldız'ı davet etmek istiyorum sahneye ve Məhrəm Yıldız'a da xüsusi teşekkürname var. Aksakalımız Qüdrət müəllim. Qüdrət müəllimi davet edirik bura. Qüdrət müəllim buyurun. Mən əvvəlcə bütün mərasim iştirakçılarını salamlayıram. Bayramınız mübarək olsun. Həmişə bayramlarda görüşək. Arzu edirəm ki, Elat bayramı növbəti illərdə də davam eləsin. Və Elat bayramı təkcə borçalı türklərinin yox, həm də Azərbaycan türklərinin və bütün türk dünyasının birliyinə bir təkan olsun. Həyat mübarizədir. Mübarizə aparmaq üçün məcbur deyil ki, insanın bir düşməni olsun, ona qarşı mübarizə aparsın. Yetər ki, hər insanın istəyi, arzusu, məqsədi olsun. O məqsədə çatmaq uğrunda mübarizə aparsın. Və bizim hər birimizin məqsədi var. Bugün məqsədimiz Türk dünyasının birliyidir. Sizə bu mübarizədə mübariz olmağı arzulayıram. Evet, öncelikle ben hepinize hayırlı akşamlar diliyorum.
Qiymətli qardaşlarım, biz hep şunu söyledik, ulu borçalı. Ulu borçalı derken biz bunu sadece borçalıdan gittiğimiz, borçalı ve bu bahsettiğimiz az önce Osman abinin anlattığı, ben de Külüstü Kepenekçi'den gidenlerdenim. Sadece buralardan gittiğimiz için değil, borçalının tarihine baktığımız zaman 2000 yılların üzerindeki bu tarihi ve tarihi boyunca da buralarda hem Türklüğüyle, kahramanlıklarıyla destan yazmış ve buraları kendine ova yurt edinmiş öyle bir Türk nesli ki ve buradan da Anadolu'ya kadar göç etmiş ve buradan göç edenlerin de gittikleri her yerde, her devlete, her toprağa vatan diye sahip çıkmış, o bayrağı en yükseklere taşımış, o bayrakları taşımakla yetmemiş, o vatan için en ön saflarda savaşmış, ölmüş, şehit olmuş bir neslin adıdır Borçalı. Biz bundan dolayı ulu Borçalı dedik. Ben hep anlattım Borçalı'yı. Anlatırken dedi ki, Borçalı Osmanlı'ya yar oldu, kardeş oldu, savaşında kömek etti, savaştı. O da yetmedi, Azerbaycan'ın bağımsızlığına gitti. Azerbaycan'ın bağımsızlığı için Nuri Paşa ile birlikte gönüllü askerler oldular, Azerbaycan'ın bağımsızlığını aldılar. Borçalı buydu. Ben bugün başka bir şey gördüm. Bugün Borçalı'nın kahramanlığını, yiğitliğini, yüreğini bugün bir daha yaşadım ben. Onun için sizlerle gurur duyuyorum. Yaşadığımız da şuydu, Borçalı kendisiyle alakalı bir Elat Bayramı kutluyordu. Ama oradaki Elat Bayramı derdi değildi. Türkiye Cumhuriyeti Devleti'nin ay yıldızlı şehitlerden aldığı ay yıldızlı bayrağın oradaki asılıp yere inmesine itiraz ettiler ve ellerini, yüreklerini ortaya koydular. Dediler ki o bayrak orada yoksa biz de yokuz dediler. Bunu yaşadık biz. Onun için Borçalı'nın kahramanlığını bir daha gördük. Borçalı'nın Türk sevdalını, Türk dostluğunu, Borçalı'nın Türkiye ve Azerbaycan'a olan bağlılığını, yürekten bağlılığını bir daha gördük. Destan yazdınız siz orada bugün. Fakat bir şey daha gördük ki kendilerini Türk diye adlandıranları, kendileri Türkiye Cumhuriyeti Devleti'nin ay yıldızlı bayrağı altında yaşamış ve Borçalı'nın açtığınız bu sofralarında ekmek yemiş, sizlerle birlikte sizin sofralarınızda ekmek bölmüş, evlerinizde konak etmişsiniz. O konak ettiğiniz insanların ihanetini sadece Borçalı'ya değil, Türkiye Cumhuriyeti Devleti'ne ve ay yıldızlı bayrağa ihanetini gördük bugün biz. Bunu da yaşadık biz. Onlar yıllarca bu Borçalı üzerinden para kazandılar. Kendilerine isim kazandılar, ün kazandılar. Hala daha Borçalı adına kurdukları dernekle para kazanmakta ve isim kazanmaktalar. Ama orada ne Borçalı'nın yanındaydılar, ne Türk'ün yanındaydılar. Gürcülerle beraber ay yıldızlı bayrak inerken bizim arkamızdan geçip kürsüye çıkıp nutuk attılar. Teşekkür ettiler, alkışladılar. Bayramlarını kutladılar. Hangi bayramdı? Dumanisi bayramını. Biz bu ahlaksızlığı, şerefsizliği, çok özür diliyorum hanımefendilerden, şerefsizliği de gördük biz. Ama sizde bambaşka bir duruş vardı. Biz onun için Borçalı'nın yüreğini her zaman anlatırken bunun için anlattık. Değerli dostlar, biz Borçalı'yı Zelmikan Memmetli'den bildik. Osman abi'den bildik. İçtimai cemiyetinden bildik. Borçalı İçtimai Cemiyeti kurulurken hangi amaçla kurulmuşsa kurulduğu amacın bugünkü meyvelerini gördük biz. O gün Elat diye bir bayram hazırlamıştınız. Hazırladığınız o bayramda belki yaktığınız o ateş etrafında sadece Kürdistan'da yaşayan kendi öz dostlarınızı, akrabalarınızı ve burada yaşayan kardeşlerinizi toplamak gibi belki bir niyetiniz vardı ama o ateş o kadar büyüdü ki bizlere ve bizlere haber saldınız. Dediniz ki burada bir Türk dünyasının ateşini yaktık. Ey Eloğulları, atalarınızın yuvalarınıza gelin, ellerinize gelin dediniz, bizler de geldik. Azerbaycan geldi, İran geldi, Türk dünyası geldi. Biz buraya gelirken Kürdistan Devleti'nin herhangi bir toprağında, herhangi bir başka hukukunda gözümüz yoktu. Lafımız da yoktu. Hatta bize Kürdistan bayrağını sadece burada değil, Türkiye'de bile her geldiği programda Zelmikan Memmetli elinde tutmuştur. O bize söylemiştir. Her gittiği yerde de Kürdistan bayrağını yanında taşırken de Kürdistan Devleti'ni hep övmüştür. Hep yanında durmuştur. Azerbaycan, Türkiye
ve Gürcistan bir kardeştir demiştir. Biz de böyle demiştik. Ama bugün bunu yaşadık biz. Bir şeyden korktular. Bu korkunun biz sinyallerini zaten birkaç yıl önce almıştık. Zelmihan Memmetli'nin bugünkü yaşadığınızdaki o gün Gürcistan topraklarına alınmamasının sebebi neydi biliyor musunuz? Buydu işte. Sizden korktular. Sizden korktuklarından dolayı. Halbuysa Borçalı Türklerinin hiçbir zaman kendi yaşadıkları topraklarına, kendi yaşadıkları devletine hiçbir zaman ihanet olmamıştır. Anlattığım gibi. Ne burada, ne Türkiye'de, ne Azerbaycan'da, ne İran'da. En ön saflarda da o devlet için savaşmışlardır. Ama hangi akıl tutulması ki bugün Türkiye'nin en başta Ruslarla giriştiği savaşta ilk yarına koşan, yardım eden Türkiye Cumhuriyeti Devleti'nin hele hele bir belediye başkanı sıfatında seviyesindeki birisinin o bayrağa ve o millete, o büyük Türk dünyasına hakaretini gördük. Unutmadık. Unutmayacağız. Unutmayacağız. Bunun mutlaka bir hesabı olacak. Bunun bir sebebini bize anlatacaklar. Değerli dostlar, biz Zelmihan Memmetli'yle dava arkadaşıyız. Yol arkadaşıyız. Bizim derdimiz millet davasıdır. Millet sevdalısı olanlar millete hizmet ettiği zamanlarda itilirler, kakılırlar, hapislere atılırlar, yasaklar gelir. Ama biz bunlarla hiçbir zaman millete olan inancımızla, sevgimizle, hizmetimizden geri kalacak diye derdimiz yok. Bunu herkes böyle bilsin. Yasak ederler, belki bizi de yasak etsinler. Hiç önemli değil. Borça Türklüğü devam edecek. Elat devam edecek. Gerekirse Elat'ı biz Türkiye'de de, Azerbaycan'da da, İran'da da, her tarafta Elat devam edecek. Onun için bu Elat'ın adını değiştirmeye güçleri yetmez. Bu Elat'taki Borçalı Türklüğü'nün milli bayramı dediğimiz o bayram da sadece buradaki yaşayan Türklerin değildi. Üç ülkenin kardeşliğiydi, dostluğuydu. Örf ve anelerin birleşmesiydi. Bir arada yaşamanın hem siyasi manada, kalkınma manada ve örf ve anelerimizle birlikte kültürlerimizin birleşmesiydi. Bugün ona ihanet etti Gürcistan devleti. O ihanetinin bedelini nasıl öderler bilmiyorum. Hepinizi saygıyla selamlıyorum. Bayramınız mübarek olsun, kazanınız mübarek olsun. Sizden tek bir şey istiyorum. İçinizdeki fesatlar olabilir. Fesatlar çok konuşurlar. Yalan konuşurlar ama fesatlara da dur demesini bilin artık. Ben bugün o alanda çok erkekten erkek gördüm ben. Elbiseleri belki hanım elbiseliydi ama üzerlerinde belki etekleri vardı. Fakat pantolon giymişlerden daha erkekleri gördüm ben. Ben kutluyorum sizleri. Hakikaten kutluyorum sizleri. Hepinize Allah'a emanet ediyorum. Yüce Rabbim yar ve yardımcınız olsun. Tanrı Türk'ü korusun ve yücelsin. Ne mutlu Türk'üm diyene. Bir de şunu söylemek istiyorum. Biz Borçalı'dan ödül almayla alakalı bir gayemiz olmamalı. Bana bir daha ödül vermeyin. Çünkü hakikaten biz ne verebileceğiz? En büyük ödülü bize vermişsiniz, yıllardır vermişsiniz. Ve bugün verdiğiniz o ödülün karşılığını biz nasıl ödeyeceğiz? Elbette hizmet ederek, canımızı dişimize takarak, öl dediğinizde gelip ölebilecek derecede ancak ödeyebiliriz. Böyle plaketlerine falan değil. Onda size ödül verilmesin, siz ödül verin. Evet. Evet. Demeli bizim bugünkü Elat möhtəşəmliyinə qatılanlar sırasında hər zaman Borçalı İctimai Cəmiyyətinin yanında olan Şuşa Elat musiqi qrupu da vardı. Borçalı İctimai Cəmiyyəti və onun sədri Zəlimxan Məmmədli tərəfindən sizə bir təşəkkürnamə təqdim olunur və Məhərrəm bəydən xahiş edirik ki, bu təşəkkürnaməni sizə təqdim etsin. Hörmətli Mərkəz bəy, buyurun. Xoş gəlmişsiniz. Sağ olun, var olun. Mən də təşəkkürümü bildirirəm. Başda Zəlimxan müəllim olmaqla Borçalı Cəmiyyətinə, musiqi dostlarım adından, Elat Şuşa musiqi qrupu adından öz minnətdarımızı bildirirəm və bugünkü bu Elat bayramına bütün iştirakçılarına xoş gəldin deyirəm. Bütün nümayəndələri salamlayıram və çox güman ki, gələcək işlərində bu Elat Borçalı Elat Türklərinin mədəniyyət günlərində davamlı olacaq və bundan da möhtəşəm bayramlarda iştirak edəcəyik. Hər birinizin bayramınız mübarək olsun. Sağ olun. Uğurlar olsun. Sağ olun. Allah razı olsun. Sağ olun. Təşəkkür edirik. Bugünkü Elata tələsənlərdən və Elat deyib Türk dünyasının çox önəmli bir güşəsindən və dünya qarabağlarının
mən deyərdim ki, bir igidlik simvolu olan bir bölgədən, Sulduzdan gələn mənim Güney Azərbaycanlı qardaşlarım gec gəldilər, amma gəldilər. Təbii ki, onlar Elat həvəsi ilə gəldilər, Elat duyğusu ilə gəldilər. Amma Elata son anlarında özlərini çatdırdılar. Amma artıq biz Elat savaşını bitirmişdik. Elat savaşını həmin anda qazanmışdıq və biz bayrağımıza, bayraqlarımıza, al bayrağa, üsrəyini bayrağa sayğı göstərərək başqasının bayramdan təbrik eləyib, həmin bayramdan uzaqlaşmışdıq. Amma onlar gəldilər, Sarvana gəldilər, Borçalıya gəldilər və hal-hazırda onlar buradadır. Mən Hadi bəy dəvət edirəm bura. Bizim Sulduzdan gələn musiqi qrupu, Yallı qrupunun üzvlərini biz Borçalı Cəmiyyəti adından təşəkkür edirik və onlara Borçalı Cəmiyyəti adından təşəkkür plaketi təqdim edirik. Hər kəsi salamlayıram sayqıyla. Biz gec çatdıq, amma gəldik çatdıq. Sulduzdan, Qarapapaq yurdundan hər kəsə bolluca salam gətirdik. İnşallah gələnki illərdə tez-tər gələcəyik və güclü gələcəyik. Bugünkü Sulduzdan gələn qrupun rəhbərliyində bizim dostumuz Hamid bəy də var idi. Hamid bəy üçün də Borçalı Cəmiyyəti olaraq xüsusi təşəkkür nəzərdə tutulmuşdu Elbəy bəy. Onu da zəhmət olmasa sizlər Hamid bəyə çatdırın. Buyurun. Bugün təşəkkür plaketi alan, almayan hər kəs bugünkü zəfərin iştirakçısıdır. Ona görə ən böyük təşəkkürü torpağımız verir, ən böyük təşəkkürü bayrağımız verir, ən böyük təşəkkürü vətənimiz verir ki, bugünkü bu zəfərdə hər kəsin payı oldu. Biz bayrağımıza sayğı göstərdik, biz Borçalı adımızdan vaz keçməyəcəyimizi bir daha sərgilədik, biz Elat adından vaz keçməyəcəyimizi bir daha onların nəzərinə çatdırdıq və göstərdik ki, bizim davamız dəyər davasıdır. Bizim davamız ideallarımızın davasıdır. Bizim davamız konyunktur dava deyil. Hansısa kimlərinsə mənafiyinə xidmət eləyə biləcək dava deyil. Bu davada əməyi olan hər kəsə Borçalı İctimai Cəmiyyəti adından, onun hörmətli sədri Zəlim xan Məmmədli adından və idarə heyətimiz adından öz təşəkkürümüzü bildirmək istəyirəm. Əgər bizim mətbuat sorumlumuz Elbəy Cəlaloğlunun sözü də varsa, Elbəy bəyə eşidək. Təşəkkür edirəm bir daha. İllərdir ki, artıq Elat bayramı öz sözünü deyə-deyə gəlir və bunu dəfələrlə öz çıxışlarımızda Zəlimxan bəy xüsusilə görüşlərində və bəyanatlarında, müraciətlərində dəfələrlə dedi, söylədi. Elat bayramı üç ölkənin birliyinə, bərabərliyinə, strateji tərəfdaşlığına xidmət edir. Xalqların dostluğuna xidmət edir. Və bunu anlada-anlada gəldi. Həm yazılarda, həm çıxışlarda, həm birbaşa rəsmi görüşlərdə. Ancaq zaman göstərdi ki, onlar bunu başa düşmək istəmirlər. Ya da görməzlikdən gəlirlər, eşitməzlikdən gəlirlər. Və nəhayət, bir qazamız onda baş verdi ki, hörmətli Zəlimxan bəyin qarşısı kəsildi. Və biz əndişələnmədik, mübarizəmizi apardıq. Və bugün bir daha Borçalı Cəmiyyəti və sizlərlə bir yerdə tarixi bir hadisə yaşadı. Və bir qara hadisə yaşadıq bunu. Amma mübarizəmiz davam edəcəkdir. İnşallah Elat hər il keçirəcək və hər biriniz, mən hesab edirəm ki, Borçalı Cəmiyyətinin ətrafında olacaqsınız və biz bir yerdə zəfərlərə hər zaman imza atacaq. Elat bayramı Məhərrəm bəy demişkən Türk dünyasının hər yerində keçiriləcək. O cümlədən Gürcüstanda da keçiriləcək və yenə də biz mövqəmizdən dönməyəcəyik. Yenə də biz dövlətlərin dostluğuna, strateji tərəfdaşlığına, yaxınlığına və xalqların birliyinə çalışacaq. Hamınıza təşəkkür edirəm. Həm iştirakınıza görə Zəlimxan bəy adından, özümüzün adından və xoş gəldiniz deyirəm. Burada həm ödül alan sənədçilərimiz var, həm təşəkkür alan sənədçilərimiz var, həm də qəlbimizdə yaşayan sənədçilər var. İndi isə sözü Şuşa Elat Muğam qrupuna verək. Ondan sonra aşıqlarımız buradadır, hörmətli Nargilə xanım buradadır. Əgər sazı da olmasa, Əfqan bəyin sazı buradadır. Buradadır. Hər kəsdən kiçik də olsa öz musiqi payını eşitmək istəyərdik. Buyurun. Sevgilim.
Neçə təlaşı yetim balaların gözünün yaşı, gözümdən süzülən bir damla yaşda. Niskirli eşqimin hekayəti var, həsrətli çağların məlaməti var. Yaralı qəlbimin şikayəti var, gözümdən süzülən bir damla yaşda. Qəlbimdə qəm, sevinç təmdir gəlayır, Şuşa ilə arada həsrət yaşayır, Gülamal vətən dərdi daşıyır, gözümdən süzülən bir damla yaşda. Qoy bizim innə belə, yazacağımız bütün yazarlarımızın qələmin gözü gülsün və desin, heç bilirsiniz nələr yazmaq istərəm, qələbədən Zəfər, qələbədən xəbər yazmaq istərəm, neçə-neçə əsər yazmaq istərəm, yazılmayan əsərimi yaz, qələm, hamımıza zəfər arzulayıram, qələbə arzulayıram, həmişə bizim olsun, qələbə də zəfər də. Hamımızı bir daha Elat bayramı münasibəti ilə təbrik edirəm və Elat birlikdir, güclükdür, mərdlikdir, mətanətlikdir, dözümlükdür, səbirdir. Sizə səbir arzulayıram, sağ olun. Kişi bir çadır qurar, vaxt keçər, dövran dönər və də gələr o çadır bir kənd, bir şəhər olar. İndi ki, mən bu fikrin xəyalın şilləsiyəm, bülbül istər azadlıq, mən bülbül çiləsiyəm. Və 91-in sonlarına doğru azad oldu Azərbaycan. O, mağa gülən dostlarımdan bir dənəsi gəldi, dedi, sana bir özür borcumuz var. Xeyirdir, dedim, unutmuşam mən tabi o hadisəni. Dedi ki, sən bir vaxt belə bir söz söyləmişdin, biz gülmüşdük. İndi həqiqət oldu. Və inşallah burada da kişi bir çadır qurub, borçalı elət şənlikləri başlayıbdır. Hər keçən gün o artaraq, güclənərək devam edir. Gələcəkdə də inşallah onun bütün elat kültürünə aid olan, aidiyyət hiss edən hər kəsin o çadırın ətrafında birləşməsini arzulayıram. Hicri qamlar